Bugünkü real izimiz 1 paya mayla otaylı butaylı Azərbaycanın dillər nəğməsinə çevrilən Məhəmməd Hüseyn Şəhriyar və onun mükəmməl Heydərbabaya salam payımasıdır. Məhəmməd Hüseyn Şəhriyarı bayrağımızın fonunda müzakirələndirəcəyik. Türkçülük bucağında şair, yazıçı Dalğa Xatun oğlu, müasirlik bucağında filoloqiyə elmləri doktoru Esmirə Fuad. Dalğa bəy Bir e, sual var. O məni həmişə düşündürür. Görəsən Məhəmməd Hüseyn Şəhriyarı bir xalqın himninə çevirən nə idi? Təkcə şairlik deyil bu. Əlbəttə ki, yalnız e, şairlik deyil. Əlbəttə o e, bir böyük şair kimi tanınıbdır və haqlı olarıq. Bu çəki onun həyatında çox ağırdı ə Şəhriyar Hafiz Şirazdan sonra İranda ən güclü qəzəl və ən gözlü qəzəl yalnız o deyil, həm də ki, ə şeir qəzəldə çox yeniliklər gətirən bir şair oldu. Yəni hamı deyirdi ki, qəzəl Hafizlə zirviyə çatıbdı. Ondan sonra nə olacaq? Yəni ondan sonra hamı çalışırdı ki, bir çıxış yolu tapsın. Ancaq Biz baxırıq bu 400-500 ilin içində. E, məsələn, tutalım ki, Hind məktəbi ortalığa gəldi, amma bacarmadı. Hər halda Şəhriyər e, bunu tək canına eləyə bildi. Ondan qabaq belə nümunələr yox idi və haqlı olaraq da İranda indi e, İran tarixi ilə desə 27 Şəhriyəvəri 18 sentyabr. Bəli, 18 sentyabr ee onu Şehriyarla bağlı Milli Şair Günü elan edibdilər. İkincisi budur ki, ee Şehriyar çox gözəl və münbit bir müddətə yetişdi. Atası vəkili idi, özü yüksək təsirli bir adam idi. Çevrəsi çox önəmli adamlar idilər. Məsələn tutalım ki, ədəbiyyatda Malika Şəhra, Bahar və ya məsələn Hoşang İbtihadçayə və başqaları onun, və e, musiqidə də o setar çalırdı və onun ustadı Səbadı. Yəni İran'da ən adlı setar ustadlarındandır. Və ondan əlavə bunların hamısını bir qırağa qoysaq, onun şəxsi keyfiyyətləri çox əhəmilidir. Həssiz, həssas bir insan idi. Çox yaxşı klassik ədəbiyyatını oxumuşdu. Və ondan da əlavə e, biz Dünya şairlərinə baxsaq, bunların ən zirvədə dayananları içində çox nadir bir şair tapılar ki, xalq üçün yazsın, amma bu Şəhriyar Şəhriyara xalq üçün yazmaq çox önəmlidir. Məsələn, mənim öz şəxsi fikrimdə budur ki, ədəbiyyat hamı üçün deyil. Ədəbiyyat yalnız seçilmişlər üçündür. Fəlsəfə də o cürdür. Amma ə Şəhriyar biz baxırıq bütün hətta fars dilində olsun yaradıcılığında onun orijinal dilində, fars dilində mə oxumuşam. Bacardığıca çalışıbdı ki, sadə və insanların hiss edə biləcəyi və eyni halda mükəmməl şeirlər yazsın. Deməli, mənim də araşdırdığım qədəriycə Məhəmmədsin Şəhriyar fars dilində daha qüdrətli şairdir. Bəli. Nə ki Azərbaycan türkçəsində. Bəli, bəli. Amma etiraf verliyək ki, Heydər babaya salam peymanəsi istisnadır. Bəli. Heydər babaya salam peymanəsini mənim ən çox heyran etdiyim məsələ onu lüğət tərkibinə baxıram mən. Ən uzağı 500 söz var orada. Bəli. 500 sözlə möhtəşəm bir peymanə yaratmaq, yəni Düzdür. bu şairlikdən ötə bir istedad olmalıdır burada. Düzdür və and Və Hüdayər hey, bəyə salon payıması qəzəldir əslində. Bəli, bəli. Rəcaz bəhrində. Bəli, rəcaz bəhrindədir. <laughs> Demək ki, bir te texnikalardan həssiz orada istifadə edibdir. Birincisi budur ki, buna səhvən folklorik bir əsər deyirlər, qətiyan belə deyil. Bu tamamilə eee incəsənət əsəridir və e, yəni ədəbiyyat nümunəsidir. Məsələn biz bu nümunələri buna pastoral ədəbiyyat deyirlər. Yəni e, kənd ədəbiyyatı kimi tərcümə olunur. Ancaq pastoral ədəbiyyatın düz mənası e, çobanlıq ədəbiyyatı, faslar deyirlər ədəbiyyatı şəbani, həmin çobandır. Hı -hı. E, məsələn Vergilin pastoral po e, poetris əsəri var idi. Ya məsələn Taltam ondan qabaq Teokritusun əsərlərinə baxırıq. Spenserin əsərləri vardı. Məsələn, Miltonun özünün pastoral şeirləri vardı. Hamısından önəmlisi Shelley-nin əsərləri idi. Biz dünyada nümunələr çox vardı. Daha çox biz, Yunan ədəbiyyatından gəlib də. Folklor deyil, folklor ola bilməyən. Məsələn, Faustu biz götürək. Faust əsəri 13-cü əsridə əslində bir folklor bir əsər idi. Ancaq Məsələn tutalım ki, Christopher Mordo ya məsələn, eee Gota onu bir şah əsərinə çeviribdi. Çünki folklor əsərlər biz ədəbiyyat əsəri tam mənasında deyə bilmərik. Biz bilirik ki, Şəhriyar kifayət qədər mütəfəlləl adam idi. Çox mütəfəlləl bir adam idi. Ola bilər ki, oradan idi. gəlir bu təfəkkür. Çox mütəfəlləl bir adam. Heidar Bubay salam onun özü. Bir də bir dənə balaca yalnız mən deyim, siz dediniz ki, bu rəcəz bəhri. Çox e, bu əvvələn bu, əvələn, bu gazel şair idi. Yəni bunun dünyası əruz şeir idi. Heydər baba, ıldırımlar şahanda müftəilün müftəilün failün. Özü də müftəil birsiz bir eee vərzindir ki, bütün çılğın dəli şeirələr baxasız orda. Məsələn Məvlana deyir ki, müftəilün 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 qovşd məra yar məra qar məra işk cəgər xor məra. Ya məsələn bizim elə bu Nəsimenin Əncirlığın şeiri e, məndə sığar ki, cəhan mənbucaha nə dedimazam. Eyni də muftailum mafailum müftə bir dəli bir çılğın bir. Görürsüz ki, orada da o qədər texnikalar istifadə eliyibdi. Yəni bu folklorik bir əsər deyil. Bu çox üzərində düşünülmüş bir əsərdir. Və indi fürsət olar sonra mən Şəhriyarın öz xatirəsini bir e, malikanda yaşadığı bir xatirən deyərəm görürsüz ki, bu nə qədər onun üstündə işləyibdi, nə qədər çalışıbdi, nə qədər fikirləşibdi. Bu elə belə beyindən gələn belə ilham söhbəti deyil. Ora qaydayacağıq, Esmirə xanım. Siz Şəhriyar Şunasızsınız həm də. Böyük çıxır. Şəhriyarı araşdırmışam. Daha çox türk dilli ədəbiyyatını, ana dil ədəbiyyat yaradıcılığını. Bu təyda elə bir şair olmadı ki, dünyanın heç bir yerində Şəhriyar qədər sevilsin. Bəli. Bu məhəbbət nə idi və Şəhriyarı Bakıya gəlməyə mane olan qüvvələr səbəblər, saxladı? Səbəblər. səbəblər nə idi? Molla Panah vaqifinin 250 illik yubileyi 1967-ci ildir. Quzeydən yaşlar birliyi, yəni rəsmi şəkildə dəvətnamə göndərilir Şəhriyarı. Amma təbii həmişə olduğu kimi real o, səlahiyyətlilər hakim rejim ona dəvətnamə çatdırılmasa məni olur və uzaq bir kənddə, uzgar bir kənddə Şəhriyar adlı cavan bir oğlana aparıb verirlər dəvətnaməni və Şəhriyarın o fürsəti qaçırılır bilərəkdən. Məmməd Araz, Məmməd ə, daha Süleyman müstəqil bəxtiyar Vəhabzadə. Şəhriyar gəlməd adında bir kitabçı var. Bəli, Şəhriyar bəxtəri gəlmədi, şeirin elə Məmməd Araz yazıb Şəhriyarın gəlmə. Hava elmanında Şəhriyarı gözləyiblər hətta. Bəli. Yəni bütün o yazıçılıq qrupu gedib ora bizim yazarlar qrupumuz və təəssüf ki, həmin təyərlə Şəhriyar gəlmə və həmin o intizar anının məhsuludur Məmməd Arazın Şəhriyar gəlmədi şeiri. Daha desəniz ki, Şəhriyar niyə məs hadisə oldu? Şəhriyar ədəbi hadisədir, fenomendir, 20-ci əsrin fenomeni. Çünki Şəhriyar bağrından qopduğu xalqın dilində danışmağa bacardı. Şəhərdəki hə inqilabların Əlbəttir. doğduğu şair demək olar. Mən onu vurğulayacağam. Şəhriyar hələ uşaq ikən 2 yaşında məşrütün inqilabına dəng gəlir onun həyatı. Və iki ə, atası 2 dəfə evləri dağılır olar atılan topların, ə, ə, atəşlərin nəticəsində. Atası çox nüfuzlu adam olub, Dalğa bəyində vurğuladığı kimi tanınmış vəkil olub və kasıb küçubun fəqəranın yəni yanında duran adam olub, onların adına ərizə yazan divana, yəni yüksək dairələrə müraciət eləməyə, yəni ərizələrlə insanların dadına çatan, çox xoşgörülü, yəni əməli salih bir insan olub, həm də səbatlı. Yəni o e, məsciddə oxuyub, İraqda, Necefdə ali dini təhsil almış bir adamdır və hüquqşünas təhsili də olub. Təbii ki, bu atasının da təsiri Şəhriyərə olmamış olmayıb çünki savadlı bir müzeyali bir mühəddətə olan şəhriyər əvvəlcədən elə o atasının tövsilədiyi kitablar və onun xatirəsi də var ki, Xoşgünəb kəndinə həmin o ə, inqilabda 2 dəfə evi dağlarından sonra ailəyə təhlükəsizliyin təmin olunması məqsədi ilə Atababaya yurduna köçürülür, köçürür ailə. Şehriyar uşaqlığı xoşgünabda keçirir. Ona qonşu olan Qayış Qurşağ, Qaraçəmən cətlərində şən gəlavada keçir. Ona görə də Heydər hə... babaya salam peyaması neçə ildə yazılır? E, Heydər babaya salam peyaması 50-ci illərə Şehriyarın bilirsiz, Şehriyar çox mənəvi sıxıntılar keçirir və sürgün olunur da bilirsiz. Onun həyatında çox məşaqqətlər olur. Sevdiyi bə. qız da əlindən zorla alınır. Sonra İran ictimai Mütəhram ədəbi ictimai mühitindən ayırmaq məqsədi ilə o sürgünə göndərilir əslində. Sürəyyə qartı vasitə olur. Şahın qohumu Turaq alxan onu da gözə düşür, təbii ki, sürəyyə biçimli və cazibədar bir qız olur. Və Şehriyarın bütün bu hadisələr, bütün bu hadisələr o qədər əks ruhunda sarsıntılar yaradır ki, təbi o sürgün illərinin təsiri daha sonra xəstələnir o sarsıntı çətirir, əsəb xəstəliyinə tutulur və Şəhriyarlar Təbrizə getməyə icazə verilmir. Yəni o sürgün olunandan sonra da 37-ci ildə gedə bilər. Atası 39 34-cü il, 1934-cü ildə vəfat edir. Şəhriyarı buraxmırlar atasının yas törendə iştirak eləməyə. O baxımdan bir də 37-ci ildə gedə bilər. Və ə, Şəhriyarın xəstəlik dönəmində 40-cı illəri təsadüf eləyir bu. Anası gəlir onun yanına anası gəlir və oğlunun ruhu əhvalını, ruhu vəziyyətini çox gözəl anlayır. Anadan çox gözəl övladını kim anlayə bilər ki? Və o gözəl bir yol seçir. Çünki biz həmişə mən həmişə vurğulamışam, görən şairlərin anaları sinə dəftərdir. Qünni şairlərinin ana dilində məktəbləri olmayıb. Ana dilində təhsil almaq üçün kitabları olmayıb. Ona görə ədəbi dil onların təfəkkürü çox genişdir. Hüdudları çox genişdir təfəkkürlərinin və ə, hər dildə savad ola bilsələr də amma ana dilində ədəbi dil baxımından axsəylər. Özləri də bunu etiraf edirlər ki, ə, biz ə, ana dilində təhsilimiz olmadığına görə bu dildə yazanda axsıyırıq və amma fikir var, təfəkkür var, poetika var, gözəl lirizm var, poetik əhval-ruhiyyə ən yüksək səviyyədədir. Amma o dilin ki, qrammatik qat qatı ki var, İsmil orada xam, çox həssas bir yerə gəlib çıxdıq. Bəlkə də o qrammatika dili qorluyur. Ola bilər. Niyə görəsə məsələn bizə Təbriz türkçəsi dağma. Ona gələcəm. İndi deyirsən ki, grammatika sanki bunu bir çərçivəyə salır. Reydar e, babaya salam paylaşır. Sözdə. Bəli. Sözlər. Siz deyirsiniz, biz deyirik, biz deyirik. Nə qədər deyir qiyir grammatikdir, amma nə qədər doğal. Aha. İndi o doğallıq hardan gəlir? Anadan gəlir. Anası Şehriyarın xəstəlik dövründə ona yalnız laylalar, oxşamalar, hətta nağıllar, dastanlar, xatirələr, uşaqlıq xatirələri, o çəkdə keçən gözəl günlər, o qədər aydın dildə ana ona anladır ki, Şehriyarın ağ çağıza bənzəyən o ruhi sarsıntıda keçirəndə insan bəzən yaddaşını itirir. Bu orada yenidən cızılır həmin mənzərələr, tablolar. Şəhriyərdə ona görə sanki bir rəssam kimi sözlə o mənzəraları cızır, təbllolar, canlı təbllolar cızır. Ona görə də hər Heydər babanın hər bir bəndi özüdəyində həm orada dram var, dramatik görünlər var. Həm orada təhqiyə var, həm orada həyat var, həyat ləhzələri var. Və o qədər canlı şəkildə insanın gözünün qarşısında o hadisələri canlandırır ki, məsələn, hadisələri canlandırmaq Çəkili oxur dalısında fərəəsi. Bəli. Qrammatika varmı bu? Yox. Amma qrammatika biz Dalısında sözü ümumiyyətlə bizdə işdəmir. Hər şeydə bura toxunduz mən də. Mən çu uşaq vaxtımdan buna əzbərəm. Quzuların ağı, bozu, qərəsi, qarə, arası yox, qərəsi, qərəsi və e, Heydər baba dağın daşın sərəsi. Şərəsi. Bu sərə sözü heç türk dilində yoxdu kökündən. Mm -hmm. Bəlkə Qoxqunabadda deyirmişlər. Amma indi bu beyninə gəlibdi, ürəyinə gəlibdi, bunu yazıbdı. Heç də fikirləşməyibdi. Əlbəttə mən deyim ki, şeir dili alt dildir. Şeir dili e, ümumiyyətlə qrammatikanı dağıdıran bir dildir. Biz buna görə şeiri sevirik ki, bütün bu dil eee yəni Wittgenstein də ya məsələn Heidegger də bu dilin üzərində danışıbdılar. Hətta deyirlər əgər biz bu dili sözə bilsək, bunu dağırda bilsək bir tür, əgər bunun istibdadından qurtula bilsək, bilsə, daha həyat gözəl olacaq. Poeziya nə vaxt insanı e, heyratə salır. O öz sehrli ilə də Şəhriyarın Heydər babaya salan poeyması dili də sehrlidir. Canlı dil idi və Təbriz şivəsini, o şirin Təbriz şivəsini. Xalq niyə sevir? Xalqın dilində danışanda şairi sevir. Əbədi qalır. Və e, da, sizin də vurğuladığınız kimi, əlbəttə ki, Heydər babaya poyumu, Heydər babaya salam poyumasını folklorik deyərək yönləndirənlər yanlışa yol verirlər bu öz yerində. Orda folklor ünsürləri boldu istənilən qədərdir. Amma o qədər sehrli, o qədər cazibədar və savatlı bir, o savatlı bir əsərdir. Şəhriyarın dediyiniz kimi 5 yaşından 6 yaşından Qurani oxuyan adamdır Şəhriyar. Yəni irfanı bilib və biz onun ad qatına baxanda, baxanda Heydər babaya salam poemasında həm i fəlsəfə var, həm təbiiyyilik var, həm ə, dilin şirinliyi var, həm istəyirsən istəyir, biz həm də tənasıp də var. Görün orada siz kafiya pozulluğuna rəs gəlirsiniz? Yox. Amma dil xalqın dilində olan o canlı ifadələr var, hamsı çöküb ora. Yaddaş da çöküb ora. Üsmirə xanım, Şəhriyar bir sehr idi, təkcə şeiri ilə yox. Və Heydər Əbubayaya salam paymasından sonra Məhəmmədsuyin Şəhriyar bir dalğa kimi yayıldı Azərbaycanlıları açdı və dağıtdı. Bizim indi yaşadığımız şimalı Azərbaycan da Şəhriyardan böyük Şəhriyar addı adam yoxdur. Ad olaraq gəldi. Mənim də adım ordan gəlir. Ata Məmməd Hüseyn Şəhriyarın oxucusu olub. 80-lərdə bir dalğa, ondan qabaq 60-larda bir dalğa gəldi. Elə yeri gəlmişkən bizim böyük şairimiz Musa Yaqubun oğlunun adı da Şəhriyardı. O 60-cı illər nəsli idi. Həm də bir ad olaraq gəldi. Bilirsiniz, Şəhriyər bəy Şəhriyarın bu dərəcədə populyarlıq qazanması və xalqın tərəfindən əsərlərinin elə Heydər babaya salam poemasının əzbərə çevrilməsi Şehriyarın bu əsərlən bütün sərhədləri dağıtmasıdır. Və Azərbaycan türkçəsi ki deyirik biz, Şehriyar heç Azərbaycan türkçəsi demir, elə türkün dili deyir. Türkün dili adlı qəzəli var. Türkün dili Türkin tək seviləcək dil olmaz. Tək Özgədilə qatsam olmaz. bu əslidir, əsl olmaz. olmaz. Türkün folkloru dünya məsəli folkloru dünyada təkdir. Sabir kimi bir süfrəli şair paxıl olmaz. Yəni Şehriyar bilisiz türkün dili deyir və o dərsdə türkçülük Türkçülük o qışqırmaqla, bağırmaqla, bağırmaqla şuvarla deyil. E, ən böyük türkçülə Şəhriyər özüdür. Ona görə ki, o bütün soydaşlarını və e, həm quzeydə, həm cənubda o bağlı ki, 28-ci il 1900 Rıza Şah Pəhləvi hakimiyyətə gələndən sonra ki, Azərbaycan türkcəsi qəti şəkildə e, həm Təbrizdə, ümumiyyətlə İran'da qadağan olundu. Mən Şəhriyər o dildə çağıladı. Ona görə o, səbəbi birinci odur. Xalq illərlə nə həsrət qaldığı dili oxudu. Dili o qədər həvəs o içəridə o yanğı, o yanğının nəticəsi idi ki, Şəhriyər o dərəcədə sevildi heç əsər çap olunmamışdı. 1951-ci ildən əlyazma şəklində yayılmağa başladı. 54-cü ildə çap olunubdı ik dəfə Həsən Təqvimin nəşriyatında. Bilirsiniz, ona kimi Şəhriyər əsərləri Heydər bəyə salam poeyması dillərdə əzbər idi. Hətta Bulud Qaraçorlu Səhənd də 53-cü ildə İrtica dövründə həbsə atılmışdı və ona Məhəmmədəli Fərzanə poeymanı Heydər bəyə salam poeyması həbsxanada gətirib verir. Əzbərə deyir ona və əlyazması şəklində. Əlyazma şəklində əsər üzün çıxarılaraq yayılırdı el arasında və Səhənd onu göz yaşları içində oxuyur o hər gün üçün vurub oxuyur e, həmin həbsdə olan müddətdə və sazımın sözü ki e, poema trilojiyası var onun dedəmin kitabı və qardaş andı. Həmin o trilojiyanın əsası orada qoyulur. Heydər bəy Salam poemasının təsiri ilə səhnədə yenid sanki yeni dünya açılır gözlərin qarşısında daha fərqli biçimdən, daha milli və üsyançı bir biçimdə e, sazımın sözü əsəri meydana gəlir. Məhəmməd Hüseyn Şəhriyar həm də fayət qədər şeirlər göndərmə eliyib. Bəli, məktublaşmalar. Şimal şairlərinə. Bəli. Belə deyək, bu tay Azərbaycan. Bəli. E, bu da bir dialoq idi. Əlbəttə. Sərhədlərin Bəli. üzərindən bir şeirlər dialoqu idi. Və Məhəmməd Hüseyn Şehriyar elə bir təhlükəyə çevirir ki, bu dialoqu. Hələ də onda əsərlərində qorxanlar var. Hələ də şairə milli bomba kimi baxırlar. Elə də əslində bu regionda. Ə, mən onu dəfələrlə qeyd etmişəm, üzr istəyirəm sizdən. Şəhriyar sükunət buzunu sındırdı Əldərbabaya salam poyması ilə. Və ədəbiyyatda bombab partlayışı səviyyəsinə gəldi həmin əsər. Kilidli dillər açıldı. Bundan yəni qadağan olunmuş, ölməkdə olan, unudurulmaqda olan türkçə pasport, kimlik qazandırdı Şəhriyər. Onun Biz bunun deyil fərqində deyilik. O həmin o dövrün gözüylə baxsan fantastik bir hadisədir. Əlbəttə, bilirsiniz, nə qədər qələm sahibi qələmə sarılıb öz doğma məkanlarına yönəldildilər və o doğma məkanı ədəbiyyatda diriltdilər. Bu tərəfdən sestirini dağdır, o tərəfdən fas rejimin dağıdır bir dillə, şeirlə. Və mən ecaşkar e bir şey. Dedim mən bir konfransda, sonuncu Şəhriyər konfransında bir bir fikir səsləndirdim. Çünki mənim yazlarımda Cənay, Quzey məsələsi var və Azərbaycan türklərinə hakim rejimin baskıları var. Mən bunu yazmaya bilmərəm. Bu həqiqətdir, gerçəkdir. Biz niyə haqqımızı deyə bilmirik ki? Niyə deməməliyik ki? Ulsun. Və o konfransda 2016-cı ildə səsləndirdim ki, "Xoş o xalqın halına ki, onun bətnindən Şəhriyar kimi dahi qopub. Xoş o dövlətin halına ki, onun Şəhriyar kimi vətəndaşı var." Və o bu gün bütün sərhədləri aşır, türk dünyasına, hətta dünyanın 80-dən çox xalqının dilinə çevrilib Heydər Babayə salam poeması. Bundan böyük inqilab nə ola bilər ki? Ədəbiyyatın, mədəniyyətin, sənətin etdiyi inqilabı heç bir şeyin gücü çatmır. Özünüz bilirsiniz bunu çıq. Əslində Rza söz... Şah Pəhləvini devran elə Şəhriyar olubdu. Şəhriyarın sözü. Mahiyyətçə. Bəli. Gerçəkdir. Bir fikri deyim. Tehranla Təbrizdə dəmir yolu xəttinin çəkilişi və o xəttin birləşməsi hadisəsi olub. Tələqəvəsiz də xatırlırsınız yəqin ki. Şəhriyərdən xahiş edirlər ki, şah gələcək həmin tədbirə, həmin törenə. Sən ora bir şeirdir. Şəhriyər də de, deyir ki, imtina elər neçə müddət. Sonra çox təz, axı Şəhriyər ünlüdür. Şəhriyər böyük bu dərəcədə hörmət sahibidir. İsteyirlər ki, Şəhriyər çıxış eləsin. Və Şəhriyər yazır də, dəmir yolunun, dəmir yol xəttinin heymini yazır. Və orada şahın üzünə dediyi sözləri sənin zülmündən ölçədə hətta quşlar belə perik düşüb uçub gedib. Bəsdir boş qap yaladın başqalarının süfrəsində. Ayıq özünə dön və islahatlara başla gecikmədən. Xalqın vəziyyəti bu dərəcədə ağırdır. Yəni bu şeyləri səsləndirən şair Şehriyardı. Höküm deyil ki, əldə silah alsın, gətsin cəfədə otursun və kiməsə güllə atsın. Ən böyük güllə söz gülləsidir. Və Maarif Naziri Sabahs günü Şehriyarı həmin çıxışından sonra görəvlilər, yəni səlahiyyət o bilirsiniz də, təhlükəsizlik xidməti orqanının əməkdaşları dövrələlər ki, götürsünlər səhnədən, şah, əlin qaldırır, ahəstəcək ah, ki, mane olmayın. Gəlir Şehriyarın yanına. Onunla hörmətlə söhbət eləyir. Elə səhnədəcə və sonra Şəhriyarı hörmətlə maşınla evinə yola salır. Və sabah səhər həmin Maarif Naziri, adını unutmuşam, gəlir Şəhriyarın huzuruna və deyir ki, şair, o sən idin. Qaldın. Əgər bizlərdən birimiz onu desəydik, heç birimiz yox ediq bu dünyada. Şəhriyar həm də intertekstualıq deyirlər də buna müasir deyirlər, göndərmə eləməkdən çəkinmirdi getmə tərsa balası mən də sənə sayə, sayə gəlim, gəlim. damənündən yapışım mən də kəliyə sayə gəlim Seydəzim Şirvani ilə bir paslaşması var idi. Bəli. Çəkinmirdi Şəhriyər bundan. Hafizə də göndərmələri ha, var. Hə, Hafizdən də belədir. Şə şəhriyər e, Şəhriyərdə 3 dənə mənfi cəhət vardı. Bu qədər danışdıq, mən fikirləşdim ki, bu, bu mənfi cəhətləri deməyim yaxşıdır. Və sonra e, keçək yenə də bunun müsbət cəhətlərinə. Birincisi mənfi cəhət bu idi ki, dünyanın müasir ədəbiyyatını oxumamışdı. Və məsələn, tanımış Furuq Fərruxzad Azərbaycanında çoxları onu tanıyır, möhtəşəm bir şairə. Furuq Fərruxzad. Sadiq Hidayət möhtəşəm bir yazardı. Onlara çox pis baxırdı. Sadəcə buna görə ki, modern şeir yazırdı, ya sərbəst şeirə pis baxırdı. İkincisi, şehriyar həm Pəhləvə dövrüdə mən bildiyim və həm də ıslam e, inqilabından sonra hökumətə yaxın və onlara şeirlər yazıbdı və itaf eldiyibdi. Bu onun e, ikinci e, məncə düzgün olmayan bir yanaşmadır. Üçüncüsü də e, qaydır onun hər halda şəxsi həyatına danışmasam yaxşıdır. Amma müsbət cəhətlərindən budubaqlarsız dediz Quran. E, mən yalnız mən dini bir adam deyiləm. Ancaq məsələn tutalım ki e, Davudun zəbürlərini də da biz götürsək, Walt Whitman I celebrate myself, Onu, onun onun vəznini götürüb də başlayıbdı. O vəli Emily Dickinson da elə edibdi. Ya Quran özünü bəzi ayələr var da adam dəhşətə gəlir. Hmm. Yalnız bunun vəznindən. Əmmə yata salı məsələn ənam najalil arz mehadawl cibal aftada və xalqnakum az o qiyamətdən danışır. O qədər aa vardı. Elə bir ölüllər bir-birə xotdururlar. Çox çox əcayib bir vəzhnə vardı orada. Hər halda dini mətnlərin hamısında təxminən belə vardı. Çox da əcayib bir vəznlər vardılar. Bir də ki ee dediyim kimi musiqini çox yaxşı bilən bir adam idi. Çox gözəl bir səsi var idi. Amma yəni, mən onun qocallıq vaxtında e, məsələn 1-2 dəfə oxumaları sədləri internetdə vardı, amma onun gənclik dostlarından mən e, onlar hamısı da musiqi ilə çox dərindən tanış olan bəyxəyə məsələn dedim. E, bunlar onun səsinə çox tərifləyirlər. Setar çalması yaxşı, ustadı super bir ustadı olubdu və Hafizdən Hafiz bir qiyamətdir, bir fenomendir dünya ədəbiyatında. Qotə nə qədər Hafizə şeirlər yazıb da. Və mən o Hafizi orijinal dildə oxumuşam. Super bir şairdir. Bunların hamısı hələ-hələ verilibdi. Şehriyarı yaradı. Şehriyarın Azərbaycan dilində də qəzəlləri. Mən məsələn Füzulinin indi çox təəssüf bunu da yeri gəlmişdəndeyim. Füzulidir, Nəsimidir, divanları bərbad gündədir. Bunları hələ redaktə düzgün redaktə elənməyibdə. Ə fuzuldan sonra biz bir dənə də gəldik Tuş gəlib bir fenomen bir şairdən söhbət gedir. Yəni çox qəzəl yazanlar olub. Seyid Əzim Şirvanı. Sən Seyid Əzim Şirvanından siz dediniz onu oradan götürüb də. Hafizdən nə qədər götürdükləri olubdur. Sayə bir müsahibəsi var BBC-nə danışır. Deyir ki, mən Şəhriyarla görüşdüm. Dədim ki, bir misra şeir beynimə gəlibdi. Bunu istirəm ki, qəzələ davam edim, qəzəl olsun. Şəhriyar deyir nədir? Dedim ki, oxudum onu onun üçün. Son təəssüf indi mənim yadıma gəlmir. O farsça bir şeir idi. Der Şəhriyar dedi, bunu ver mənə. Yəni heç vaxt bir şair birinə deməz ki, bu bunu yazmısan, ver mənə, qalanı mən, mən yazacağam. Der o getdi, oturdu, yazdı və çətkincəsi də yox idi. Yalnız da e, dediyim kimi Seydəzimin Fırvanında deyol, çoxlu şairlərdən götürübtdi və bunu da hafizdən öyrənibdi. Hafizin 40% şey, e, qəzəlləri hamısı özündən qabaqdakıları olduğu kimi bir beytini, bir misrasını götürübdü və onu davam elibdi. Maraqlısı budur ki, 100 qat özündən qabaqdakılardan gözəl yazıbdı. Eee, Şəhriyər də belədir. Sedəzim Xırvanın o şeiri gözəldir, amma Şəhriyərin yazdığı daha gözəldir. Mən də daha çox xoşuma o gəlir. Bu şairin komplekssizliyindən elə gəlir. O öz nəhəngliyini bilir və onu götürür, öz şəhri yarlaşdırır. Siz dediniz ki, bəs Məhəmməd Hüseyn Şəhriyarın da öz cəbhəsində olub, Şəhriyarın qələmi həmin o e, Rızaşahların qılincindən daha kəsərli idi. Bəs ona görə Rızaşah Mə elə qalan səltənət olaraq Şəhriyar olub. Bəli. Və onun cəbhələri çox idi. E, digər bir qəzəlində var, cəbhədən də yuxarı hansı cihaddır bilisən? Tikəni bir ucu boğazdan çıxararkən vermək həqqə getmək yolu çox varsa uzaqdır amma hamısından yaxını xalqın əlindən tutmaq. tutmaq. Biz Şəhriyara bir verliş həsrətmirik. Biz Şəhriyara ömrümüzü həsrət etmişik. Bu sadəcə bir ekskursiyadır. Şəhriyarı öz səsinə dilləyin. Şəhriyarın şeirlərinin öz nəğməsi var. O nəğməni ən yaxşı bilən elə özüdür. Şəhərlə qalın. Özünüzə yaxşı baxın. Elə bizə də